27 ildir Cəbrayılın Daş Veysərli kəndindən didərgin düşən, köçkün düşən Quliyevlər ailəsindəyik. Bu tar məhz onlar erməni faşizminə rast gələn zaman özləri ilə gətirdiyi bir yadigardır. Bu 27 il ərzində bu tar ifa olunanda bu ailədə ancaq vətən niskili, vətən qəmi həsrəti hiss olunurdu. Lakin bugün bu tarif olunanda artıq azad olunan Daş Veysərlinin digər kəndlərimizin sevinç hissi yaşanır. Arzu, istək elə şeydir ki, bu ürəkdən gəlir. Onu idarə eləmək mümkün deyil. Sözlə çatmaz ki, onu təsvir eləyəsin. Amma bizim öz vətənimizə, doğma yerlərimizə qayıtma haqqında, yerlərimizin alınması haqqında Prezidentimizin Ali Baş Komandanın verdiyi məlumatı biz oxuyanda indi kindən daha çox həyəcanlandıq, daha çox sevindik, daha çox arzularımızın həyata keçməyinə sevindik. Qarabağlıları, bütün Azərbaycan xalqını, dünya Azərbaycanlarını bu qələbə münasibəti ilə, bu xoş xəbərlər münasibəti ilə səmimi qəlbdən aləmin adından, öz adımdan, bütün Cəbraillər adından, bütün Veysəllər adından təbrik eləyirəm. Göz aydınlığı verirəm. Bala, biz 30 ildir bu günü gözləmişik. İndi şükür Allaha. Prezidentimiz sağ olsun, dövlətimiz sağ olsun ki, biz bu günü gördük. Ordumuz sağ olsun. Çox ordumuza güvənirik.